Şahənşah Sarayıdır. Öz möhtəşəmliyi ilə seçilən Şahənşah Sarayı Avropa və milli mətbəxin dadlı təamları ilə süfrənizi bəzəyəcək. 200 nəfərdən 700 nəfərə kimi füsunkar zalımız gələn qonaqlarınızı heyran eləyəcək. Şahənşah Sarayında toy edənlərə restoran tərəfindən musiqiçilər, dəvətnamə, kranla video çəkiliş, bəy gəlin maşını, populyar müğənnilərin dəvəti, bəy gəlinin xüsusi senariləşdirilmiş qarşılanması, rəqs qrupu və dini kəbin mərasimi həyata keçiriləcək. Bizdən tam razı gedəcəksiniz. Şahənşah Sarayına gəlin, burada toy edin. Ünvan, Azadlıq metrosunun yanı, Şahənşah Sarayı.